Madagaskarın şimal-şərq sahillərində yük gəmisinin batması nəticəsində həlak olanların sayı artıb. Son məlumatlara əsasən həyatını itirənlərin sayı 83-ə çatıb. Bədbəxt hadisə zamanı 50 nəfəri xilas etmək mümkün olub, lakin itkin düşənlərin də olduğu bildirilir. Onların axtarışları davam etdirilir. İlkin ehtimala görə gəminin batmasına həddindən artıq yüklənməsi və ya əlverişsiz hava şəraiti səbəb olub. Ni angidi bimi.